Bir müddət öncə qalmaqal yaşayan meyxanaçı Akşin Fatih və müğənni Afət Fərman qızı Rusiya toylarının birində yan-yana gəlib. İlk az axşamaza istinadən bildirir ki, onlar birlikdə şəkil çəkdirərək sosial şəbəkədə paylaşıblar. Qeyd edək ki, Akşin Fatih bəzi müğənnilər pozğundur. Ancaq bahalı maşın və evlərini nümayiş etdirirlər ifadəsinə Afət sərt reaksiya vermiş meyxanasının ünvanına son vaxtlar hansı müğənninin bahalı maşını evi varsa onları pozğun adlandırırlar. Yəqin pozğunluqda olanda yanında aparıblar sizi. Bəzi izlənirək şov nümayəndələri peyda olub. Hünəri çatırsa at çəksin sözlərini işlətmişdir.